Tovuzda yol nəqliyyat hadisəsi baş verib. Tovuz xəbərin məlumatına görə hadisə Bakı-Qazax magistral yolunun rayonun aşağı Quşçu kəndində qeydə alınıb. Hərəkətdə olan iki minik maşını toquşub. Qəza zamanı 25 yaşlı Həsənov Allahqulu və 27 yaşlı Ayvazov Niyamətdin xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Yaralıların vəziyyətin orta ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.